23 aylıq ömrü olan Azərbaycan Xalq Cümhuriyyəti ölkə və şərq tarixinə bir çox ilklə düşdü. Dövlətçilik rəmzi olan atributlar təsdiq edildi. Azərbaycan Türk dili dövlət dili elan olundu. Azərbaycan Xalq Cümhuriyyətinin vətəndaşlığı haqqında qanun qəbul edildi. İslam aləmində ilk dəfə qadınlara seçmək və seçilmək hüququ verildi. 17 ay davam edən parlamentin 145 iclasında elmin, təhsilin, səhiyyənin inkişafına rəvac verən qanunlar qəbul edildi. Qısa müddətli müəllim kursları, xəstəxana və felçer məntəqələri açıldı. Azərbaycan dilində ilk milli kitabxana fəaliyyətə başladı. Bakıda qız və kişi məktəbləri açıldı. Azərbaycan Dövlət Universiteti yaradıldı. 100-ə yaxın gənc xarici ölkələrə təhsil almağa göndərildi. Dağıdılmış Bakı-Batum neft kəməri bərpa edildi. Bakı-Culfa dəmir yolunun inşası davam etdirildi. Xəzər dəniz gəmiçiliyi formalaşdırıldı. Azərbaycan Dövlət Bankı yaradıldı. Milli pul vahidləri dövrüyə buraxıldı. Yerli və xarici sərmayəçilərə güzəşli şərtlərlə Bakı bonları təklif olundu. Təkcə maliyyə, vergi, bank kredit sahələri üzrə 82-dən çox qanun layihəsi işlənib hazırlandı. Ölkə müdafiəsinin təşkilində yeni mərhələ başladı. Nazirlər Şurası Hərbi Nazirliyin təsisi haqqında qərar verdi və Səməd bəy Mehmandarov nazir təyin edildi. Azərbaycan-Gürcüstan hərbi müdafiə sazişi ratifikasiya olundu. Hərbi kadrların hazırlığı üçün müxtəlif peşə yönümlü məktəblər fəaliyyətə başladı. Dövlət Müdafiə Komitəsi yaradıldı. Bakı Polis Məktəbi təşkil edildi. Hökumətin qərarı ilə istirahət günü cümə gününə keçirildi. 114 ildən sonra qədim Gəncənin adı özünə qaytarıldı. Saatın hesablanmasından ötürü Bakı vaxtı əsas ölçü götürüldü.